Akşamınız xeyir, noyabrın birinə cinayet işinde xəbər vaxtıdır. Lerikdə iki az yaşlı uşağını boğaraq qətlə yetirən Əmrah Xıdıroğlu Süleymanov vaxtından əvvəl azadlığa çıxmaq istəyir. Əmrah Süleymanov bununla bağlı Qaradağ rayon məhkəməsinə müraciət edib, onun şikayətinə hakim Şəfa Dadaşovanın sədrliyi ilə baxılacaq. Məhkəmə prosesi noyabrın ikisində keçiriləcək. Xatırladaq ki, Əmrah Süleymanov cəzasının 12 ilini çəkib. O cəzasının yerdə qalan hissəsini isə şərti olaraq azadlıqda çəkmək istəyir. Qeyd edək ki, 2012-ci ildə Lənkəran Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə Əmrah Süleymanov cəzasının ilk 4 ilini həbsxanada, qalan hissəsini ciddi rejimli cəzaçəkmə müəssisəsində çəkməklə 15 il müddətinə azadlıqdan məhrum edilib. Xatırladaq ki, 2011-ci ilin oktyabrın 22-sində Süleymanov iki az yaşlı uşağı, 2 yaşlı Dilbər, 1 yaşlı Filizi yataqlarında boğaraq öldürmüşdü. Əmrah Süleymanov sərxoş vəziyyətdə həyat yoldaşı ilə dalaşıb və onu döyüb. Evdəki davadan qorxuya düşən uşaqlar qışqırıblar. Uşaqların səsi Əmrah Süleymanovun başını ağrıtdığı üçün yastıqla uşaqların ağzından basaraq öldürüb. Əmrah Süleymanovun barəsində Cinayət Məcəlləsinin 120.2.4 xüsusi amansızlıqla adam öldürmə, 120.2.7 iki və ya daha çox şəxsi öldürmə maddəsi ilə iş açılıb. Noyabrın 1-də saat 17 radələrində Xəzər rayonu Şağan qəsəbəsi ərazisində 1970-ci il təvəllüdlü Cavanşir Abdullayevin ölməsinə dair rayon prokurorluğuna məlumat daxil olub. Araşdırmalarla 1985-ci il təvəllüdlü Pərviz Xudaverdiyevin aralarında yaranmış mübahisə zamanı odlu silahdan atəş açmaqla Cavanşir Abdullayevi qəsdən öldürməsinə əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Xəzər rayon prokurorluğunda Cinayət Məcəlləsinin 120.1 qəsdən adam öldürmə və 228.1-ci qanunsuz olaraq odlu silahı əldə etmə və gəzdirmə maddələri ilə cinayət işi başlanılıb. Pərviz Xudaverdiyev hadisədən sonra könüllü olaraq istintaqa təslim olub və rayon prokurorluğunda qərarı əsasında şübhəli şəxs qismində tutulub. Oktyabrın 31-də 1959-cu il təvəllüdlü Marina Çobanovanın xəsarət alması, qızı 1987-ci il təvəllüdlü Nərminə Vəliyevanın aldığı xəsarətlərdən ölməsi barədə Nəsimi rayon prokurorluğuna məlumat daxil olub. Araşdırma zamanı 1969-cu il təvəllüdlü Sayruz Səttarovun oktyabrın 30-da saat 23 radələrində paytaxtın Nəsimi rayonu Ağadadaş Qurbanov küçəsində yerləşən fərdi yaşayış evlərinin birində qonşuları Marina Çobanova və Nərminə Vəliyevaya xəsarətlər yetirməklə ehtiyatsızlıqdan sonuncunun ölümünə səbəb olmasına əsaslı şübhələr müəyyən edilib. Faktla bağlı Nəsimi rayon prokurorluğunda Cinayət Məcəlləsinin 126.3-cü qəsdən sağlamlığa ağır zərər vurma, ehtiyatsızlıqdan zərər çəkmiş şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi başlanılıb, Sayruz Səttarov şübhəli şəxs qismində tutulub. Hazırda bu iş üzrə ibtidai istintaq davam etdirilir. Bakıda otelin qarşısında bıçaqlanma olub, hadisə Binəqədi rayonu Koroğlu küçəsi ev 9 ünvanında yerləşən otelin qarşısında baş verib. Naməlum şəxs xuliqanlıq zəminində 1993-cü il təvəllüdlü Qurbanlı Mahmud Yusufoğlunu bıçaqla vurub. Yaralı xəstəxanaya yerləşdirilib, Binəqədi rayon polis istintaq şöbəsində araşdırma aparılır. Daşkəsən rayonunda 57 yaşlı kişi intihar edib. Daşkəsən rayon sakini 1966-cı il təvəllüdlü Tofiq Abdullayev yaşadığı evin hamamında özünü asıb. Onun ruhu əsəb problemləri olduğu bildirilir. İmişli sakini de intihar edib, hadisə rayonun Çaxırlı kəndində qeydə alınıb. Belə ki, kənd sakini 1991-ci il təvəllüdlü Əliyev Əlişir Mahmudoğlu yaşadığı evin həyətindəki yarımtikilidən özünü asaraq intihar edib. İntiharın səbəbləri hələlik məlum deyil.
Aksu rayonunun Ülgüz kent sakini 1993 yıl təvəllüdlü Babayev Ravil Çamaloğlu intihar edib. O yaşadığı evdə özünə qəsd edib. Hadisənin səbəbi hələ ki məlum deyil. Bərdə rayonunda da intihar hadisəsi olub. Hadisə səhər saat 6 radələrində şəhərin Üzeyir Hacıbəyev küçəsində baş verib. 44 yaşlı Ağayev Sadiq Sovetoğlu həmin küçədəki 5 mərtəbəli binanın arxasındakı dəmir pilləkəndən özünü asıb. Onun hansı səbəbdən intihar etdiyi məlum deyil. Xızı rayon polis şöbəsi əməkdaşlarının keçirdiyi əməliyyat axtarış tədbirləri nəticəsində qanunsuz olaraq silah-sursat saxlamaqda şübhəli bilinən şəxs saxlanılıb. Həmin şəxsin üzərinə baxış keçirilən zaman bir ədəd Kalaşnikov markalı avtomat silah, bir ədəd patron sandığı və 25 ədəd patron aşkar olunaraq götürülüb. Aparılan araşdırmalar zamanı saxlanılan şəxsin rayonun Güləzi qəsəbə sakini əvvəllər oğurluq və xulqanlıq və narkotika görə məhkum olunmuş Ramil Vəliyev də Vəliyev olduğu müəyyən edilib. Abşeron rayon polis idarəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində Novxanı kəndəki evlərin birindən həyətindən 8500 manat dəyərində inşaat materialları oğurlamaqda şübhəli bilinən kənd sakini Nizami Hüseynov Qaradağ rayon polis idarəsinin 10-cu polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində Lökbatan qəsəbəsində evlərin birinin həyətindən 1450 manat dəyərində məişət əşyaları oğurlamaqda şübhəli bilinən qəsəbə sakini Elşad Nəsirov saxlanılıb. Bundan başqa Sabunçu rayon polis idarəsinin 14-cü polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat tədbirləri nəticəsində isə Maşdağa qəsəbəsindəki evlərin birindən 1300 manat dəyərində təmir tikinti alətləri və məişət əşyaları oğurlamaqda şübhəli bilinən Bakı şəhər sakinləri Rasim Elməliyev və Sergey Volvovun saxlanılıblar. Hər üç faktla bağlı araşdırma aparılır. Xaçmazda evdən qadın meydi tapılıb, Şirin Balayeva Mafizə Gülmalı qızının meydi şəhərin Asif Cəbrayılov küçəsindəki fərdi yaşayış evlərindən birində tapılıb. Meyit müayinə olunmaq üçün Səhiyyə Nazirliyinin Məhkəmə Tibbi Ekspertiza və Patoloji Anatomiya Birliyinin Xaçmaz rayon polis şöbəsinə təhvil verilib. İlkin məlumata görə o bir neçə gün öncə ölüb. Faktla bağlı hüquq mühafizə orqanlarında araşdırma aparılır. Fövqəladə Hallar Nazirliyinin 112 qaynar telefon xəttinə Bakı şəhərinin Xətai rayonu Əhmədli qəsəbəsi ərazisində bir nəfərin su quyusuna düşərək təhlükəli vəziyyətdə qalması barədə məlumat daxil olub. Məlumatla əlaqədar Fövqəladə Hallar Nazirliyinin Bakı Regional Mərkəzinin xilas ediciləri dərhal çağırış ünvanına cəlb olunub. Hadisə yerində əməliyyat şəraiti qiymətləndirilərkən məlum olub ki, 1938-ci il təvəllüdlü vətəndaş Zəfərova fərdi yaşayış evinin həyətyanı sahəsində dərinliyi təqribən 8 metr olan su quyusuna düşərək təhlükəli vəziyyətdə qalıb. Xilas edicilər operativ olaraq xüsusi xilas etmə vasitəsilə vətəndaşı quyudan çıxararaq xilas ediblər. Oktyabrın 31-də Nijnitskaya küçəsində meydi tapılan 41 yaşlı keçmiş polisin intihar ehtimalı edilən səbəblər məlum olub. Hüquq mühafizə orqanlarında gedəndən sonra onun depressiyaya düşdüyü bildirilir. Faciə baş verən gün Moskvalı valideynlərinə mağazaya getdiyini deyib, o intihar qeydi qoymayıb, əvvəllər belə fikir söyləməyib və ya intiharda cəhd etməyib. Mərhum Moskva metropolitenində Daxili İşlər İdarəsinin 2-ci polis bölməsinin ayrıca batalyonunun polis şirkətinin polis vəzifəsində çalışıb, 2020-ci ilin oktyabrında o xidməti səlahiyyətlərini aşdığı üçün saxlanılıb. Krasnogradskaya stansiyasında sərxoş sərnişinin küçəyə çıxarmaq istəyərkən polis əməkdaşı və onun ortağı onu döyüblər. 2021-ci ilin aprelində Nagadiskin rayon məhkəməsi keçmiş polis əməkdaşını
3,5 il şərti həbs cəzasına məhkum edib. O günahını boynuna almayıb, sərxoş sərnişinin müqavimət göstərdiyini bildirib. Hadisədən sonra həmin şəxs 5 gün kamerada yatsa da onu döyən hüquq mühafizə orqanının əməkdaşına qarşı heç bir ifadə yazmayıb. Sonradan məlum olub ki, həmin şəxs artıq polis əməkdaşlarına müqavimət göstərdiyinə görə saxlanılıb. Buna baxmayaraq polis işdən çıxarılıb. O 18 il hakimiyyət orqanlarında işləyib, təqaüdə çıxmasını 2 il qalıb. İşlədiyi müddətdə rəhbərləri ilə yaxşı münasibətdə olub, xidmətlərinə görə 2 medal alıb. İpdən çıxarılandan sonra keçmiş polisin taliyi heç də yaxşı getməyib. O bir neçə dəfə işə düzəlməyə çalışıb, əvvəlcə supermarketdə fəhlə, sonra isə havalimanında, lakin bir yerdə uzun müddət qala bilməyib. Bunun fonunda onun son vaxtlar əziyyət çəkdiyi depressiya başlayıb. Polisdəki işini itirməkdən çox narahat olub. Psixoloqları məsləhətləşib, yazılan dərmanları qəbul edib. Türkiyədə avtomobil ticarəti ilə məşğul olan şəxslər arasında yaranan davada bir nəfər ölüb, bir nəfər yaralanıb. Məlumata əsasən hadisə ölkənin Zorum vilayətində baş verib, hadisə yerinə təcili tibbi yardım və polis qrupu göndərilib. İlkin baxış zamanı silahlı davada bir nəfərin öldüyü, digərinin isə ağır yaralandığı öyrənilib. Hadisənin təfərrüatları araşdırılır.